Hər vaxtınız xeyir olsun. Artıq saatlar 10:01-i göstərir. Bu o deməkdir ki, artıq Ümumi Respublika məktəblərində son zəng tədbirlərinə start verilib və bugünün ümumiyyətlə statistikasını nəzərinizə çatdırmaq istəyirəm. Qeyd edeyim ki, bugün 102 mindən artıq gənc 11-ci sinifi bitirir, məzun adını qazanır və həyatlarının tamamilə yeni bir mərhələsinə qədəm qoyur. Ümumiyyətlə qeyd edeyim ki, cari tədris ilində həmçinin 150 mindən çox şagird 9-cu sinifi bitirir, eyni zamanda 137 mindən çox isə 1-ci sinifi bitirir, tamamlayır. Və bir qədər də olduğumuz tədris müəssisəsindən danışmaq istərdim. Qeyd etdiyiniz kimi, hazırda Qala qəsəbəsi 216 nömrəli tam orta məktəbindəyik. Buradan isə bugün 43 nəfər məzun olur. Bu məktəbin bir özəlliyi də var ki, burada təhsil alan şagirdlərdən 70%-dən çoxu məhz hərbi qulluqçuların övladlarıdır. Gördüyünüz kimi hazırlıq prosesi gedir. Olduğumuz məkanda, olduğumuz məktəbdə hələ son zəng tədbirinə start verilməyib. Amma bir qədər sonra biz burada həyəcanını görəcəyik, 11-cilərin həyəcanını görəcəyik, onların hazırladıqları rəqs, eyni zamanda flashmoblları görəcəyik bir qədər sonra. Hazırda buna hazırlıq mərhələsi gedir. Eyni zamanda qeyd edeyim ki, bugünü məhz bu şagirdlər üçün özəl edən başqa bir nüans da var ki, o da məhz bugünü Elm və Təhsil Naziri Emin Əmrullayevlə birgə qeyd edəcəklər. Bir qədər sonra təbii olaraq nazirin də onlara ürək sözləri olacaq, bununla bağlı məlumatları diqqətinizə çatdıracaq. Qeyd edeyim ki, digər məktəblərdə də mənim həmkarlarım, Asıvı Xəbərin əməkdaşları öz müşahidələrini aparırlar və bu o deməkdir ki, bizim məzunların hiss və həyəcanları ilə bağlı axşama geniş reportajımız olacaq. Odur ki, bizi izləməkdə davam edin və hələlik sözü studiyaya ötürürəm.